Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günləri mən gördüyünüz tortu bişirəcəm. Bişirməyə keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 5 ədəd yumurta, stəkan yarım şəkər tozunu mikserlə yaxşı qarışdırıb, 1 paket vanil, 1 paket qabartma tozu, 2 stəkan yarım da unu əlavə edib, yaxşıca qarışdıracağım. Gördüyünüz kimi xəmir bu qatılıqda olmalıdır. Nə çox duru, nə çox qatı olmalıdır. Və yağlı kağız sərilmiş qəlibin içərisinə əlavə edirəm. 180 dərəcədə 50 dəqiqəyə bişirir məsubam. Sobadan sobaya da fərqi var. Və 200 qram yağı 1 banka qatılaşdırmış südlə qarışdırıb krem edəcəm. Bir patika da vanil əlavə edirəm. Bu arada da biskvitlər soyuyub dartıb bumbuz olandan sonra 3 hissəyə böləcəm. Və biskvitlərin arasını şərbətli su ilə isladıram. Çox yox, bir azcana. Və hazırladığım kremi əlavə edib, üzərinə glazur əlavə edib, qoz ləpəsi səpirəm. Eyni ilə bu qaydada davam edirəm. Və artıq sonuncu biskviti də əlavə edib, üzərində isladıb və kremlə hər tərəfini bu cürünə kremləyirəm. Kremlədikdən sonra xalvinkinin üst gözündə 1 saat gözlədəcəm. Və bu arada da tortun üstünü bəzəmək üçün bezək krem hazırlayıram. Stəkan yarım şəkər tozunun üstünə yarım stəkan su əlavə edib, yarım çay qaşığı da limon da əlavə edib qoyuram qaynasın şərbət halına gələnə qədər. Və 4 yumurtanı bu cürünə çalıb qar kimi olandan sonra qaynayan şərbəti əlavə edirəm. Qeyd edim ki, şərbət qaynaya-qaynaya əlavə edirəm, qaynar olmalıdır. Və krem artıq hazırdır, gördüyünüz kimi çox gözəl krem alındı. Və artıq tortun üstünü bəzəyirəm mən. Bu cürünə naxışlar vururam. Bu cürünə naxış vurmaq üçün mən nöqtə uzluqlu olan başlıqdan istifadə edirəm. Və qızılgül ləçəyi hazırlamaq üçün kənarlarını qızılgül ləçəyinin başlığından istifadə edirəm. Və qızılgüllər də qoyuram bu cürünə. 7 ədəd hazırlayıram qızılgülləri. Və qızılgüllərin içərisinə də qida boyası əlavə edirəm. Qızılgülləri bu aparatın üzərində hazırlayıram. Bu əlimdə gördüyümü özüm hazırlamışam. Hazırını da satırlar, hazırını da ala bilərsiniz siz. Və tortun üstünə qoymaq üçün qızılgülləri çəngəldən istifadə edirəm. Və düzdüm güllərimi də yarpaq uzlu başlıqdan istifadə edib yarpaqlarını da qoymuşam. Yarpaqları düzərkən kameranı qoşmağı unutmuşam, üzrlü hesab edin. İzləyən hər kəsə təşəkkür edirəm. İnşallah ki, bəyənərsiniz. Kanalıma dəstək olmaq üçün abunə olub bəyənməyi unutmayın və videolarımı yaxınlarınızla paylaşıb bölüşməyi unutmayın. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.